soyuq silaha əl atdılar, nəticədə qan töküldü. Biri həyat yoldaşı ilə davasını sakitləşdirməyə çalışan qonşusunu həyatından etdi. Digəri iş yoldaşının sağlamlığına qənim kəsildi. Başqa bir hadisədə isə gənc tanımadığı şəxsin bəlasına çevrildi. Təfərrüatlar indi ekranlara gətiririk, bir yerdə izləyək. Astarada ailə münaqişəsi zamanı ər və arvadı sakitləşdirməyə gələn qonşu bıçaqlanaraq öldürülüb. Hadisə Ərçivan qəsəbəsində qeyd alınıb. İlkin ehtimala görə qəsəbə sakin 32 yaşlı Ağa Rəhim Kərimov qonşusunun evindən davadalaş səslərini eşidərək onların həyətinə gəlib. O 48 yaşlı Əfqan Rəhimovla həyat yoldaşı 49 yaşlı xanım Rəhimova arasında ciddi mübahisənin getdiyini görərək tərəfləri sakitləşdirməyə çalışıb. Bu zaman Əfqan Rəhimov əvvəlcə həyat yoldaşı xanımı, daha sonra isə Ağa Rəhim Kərimovu bıçaqlayıb. Hər iki yaralı Astara rayonu mərkəzi xəstəxanasına çatdırılıb. Döş qəfəsindən vurulan Ağa Rəhim Kərimovun həyatını xilas eləmək mümkün olmayıb. Digər yaralı xanım Rəhimova isə tibbi yardım göstərilib, vəziyyəti qənaət bəxşdi. Aparılan əməliyyat tədbirləri nəticəsində qətli törədən Əfqan Rəhimov saxlanılaraq istintaqa təhvil verilib. Bakının Yasamal rayonu Dadaş Bünyatzadə küçəsində yerləşən kafedə işçilər arasında mübahisə yaranıb. Obyektin iki əməkdaşı münasibətlərini ayırd etməyə çalışıblar. Bu zaman tərəflərdən biri digərinə bıçaqla xəsarət yetirib. Zərər çəkən 18 yaşlı Vüqar Məmmədov bir saylı kliniki tibbi mərkəzə aparılıb. Həkimlər onun vəziyyətini orta ağır olaraq qiymətləndiriblər. 5 dənə uşaq idi, mindirib aparıblar Skorpomuş yarıq dağından. Abşeron rayonu Xırdalan şəhərində də qanlı olay baş verib. 18 yaşlı Elnur Eminoğlu Köçərli Şadlıq Sarayının qarşısında tanımadığı şəxslə mübahisə eləyib, sonda bıçaqlanıb. Həmin şəxs Elnuru bud nahiyəsindən yaralayıb. Zərər çəkən hadisə yerinə çağırılan təcili tibbi yardım maşını ilə xəstəxanaya aparılıb, faktlarla bağlı araşdırmalar davam etdirilir.